Bunu Avropa Bürosu Den Haag'dan, Niderland'ın administratif paytaxtı Den Haag'dan haber verir. Parlamentin önünde, bugün burada parlamentin önünde toplaşmışıq ve 30 stul aksiyamızı keçirdirik. İstəyirəm, aksiya barədə məlumatı bizim buradaki diaspora fəallarımız Maisə xanım ve Elsevər müəllim. Zəhmət olmasa yaxına gələrsiniz ikiniz də. Məlumat verək bugünkü aksiyamızla bağlı. Məqsədimiz nədir, nə istəyirik? Hər vaxtınız xeyir olsun. Bugünləri Ana Vətən Avropa Azərbaycanı Qadınlar Birliyinin ən fəal üzvlərindən olan sizin, belə deyim ki, təşəbbüsünüzlə bugünləri buradayıq sizin ideyanızda ağ stullara. Ağ, nədən ağ? Çünki ağ rəng matəm rəngi kimi qəbul olunur Hollandiyada. Və 30 ağ stula 30 ədəd Xocalıya ədalət plakatı ilə dayanmışıq. Məqsədimiz Niderland parlamentinin diqqətini cəlb etməkdir. Bütün bunlardan əlavə bizim müraciətimiz qəbul olunub parlament tərəfindən və gələn ay bizi, yəni ən ilk ilk fürsət gələn ayıdır və gələn ayda biz parlamentdə xarici işlər də əlaqələr üzrə komissiyanın sədri ilə görüşüb və digər üzvləri ilə görüşüb bu müraciətimizi də təqdim edəcəyik. Çünki istəyimiz odur ki, Niderland parlamentində xoalı soyqırım kimi tanınsın və bu məsələyə heç olmasa baxsınlar. Necə ki, digər ölkələr artıq tanıyıbdır, Avropa ölkələri də artıq bunu qəbul etsinlər, Xocalı soyqırımını. Bundan başqa biz petisiyada göndərmişik elektron poç vasitəsilə, düzdürmü? Xoca, hər il olduğu kimi bu yerdə göndərmişik. Hər il olduğu kimi göndərmişik. Ümumiyyətlə, Koordinasiya Şurasının, Niderland, Belçika, Azərbaycanları, Koordinasiya Şurasının bütün üzvləri yəni parlamentə bu haqda petisiyada müraciət də göndəribdir. Bəli. Ümid edirik ki, artıq Niderlandda da siyasi və hüquqi qiymət veriləcək Xocalı soyqırımı ilə bağlı. Bugün burada aksiyamız təkcə bu deyil. İstəyirəm o barədə məlumat verəsiniz. Bəli, aksiyamız təkcə bu deyil. Buradan sonra, bir neçə saat sonra Ermənistan səfirliyi qarşısına, yəni eyni şəkildə eyni aksiyanı orada da edəcəyik və onların poç qutusuna da bəyanatımızı atacaq həmişə olduğu kimi. Bütün bunlardan əlavə də fevralın 26-sında Xocalı soyqırımı günü bizim Haqanın tam mərkəzində xatirə musiqisi çalınacaqdı Xocalıda həlak olanların xatirəsi üçün və bu yolla da insanları cəlb edərək onlara məlumat kitabçaları dağıdacaq. Təbii ki, orada da belə plakatlar qoyacaq və insanlar məlumatlanacaqdır. Burada da artıq həm də yanımızdan keçənlərə folderlarda dağıdacaq. Bəli, bəli, yanımızdan keçənlərə eyni şəkildə sizin dediyiniz kimi məlumat bukletləri paylanılır. Beləcə qızımız Sara bizə kömək eləyir bu mövzuda və insanlar da çoxunluqla alırlar. Təbii ki, içində almayanlar da olur, yəni bu normaldır, amma çox insan bunu qəbul edir, hətta oxuyurlar da, yaxınlaşıb suallar da verənlər var. Təşəkkür edirəm, Maisə xanım. Əsəvər mənim, siz nə deyərdiniz? Təşəkkür edirəm, Xatirə xanım. Mən ilk öncə sizə təşəkkür edirəm bu ideyaya görə. Doğrudan da çox möhtəşəm bir ideyadır və siz də görürsünüz ki, buradan keçənlər, parlamentin içində olan insanlar belə hamısı oradan baxırlar, maraqlanırlar ki, bu nə məsələdir, nə ilə bağlı bura bu insanlar toplanıblar. Bilirsiniz ki, bu Xocalı soyqırımının 30 illik anım günü qeyd olunur. Biz də Niderlandda yaşayan Azərbaycanlılar, Azərbaycan diasporası bu il Xocalı həftəsi təyin eləmişik. Bu silsilə tədbirlər davam eləyir. İki gün bundan əvvəl Beynəlxalq Azərbaycanlılar Konqresinin bir tədbiri oldu. Orada film göstərdi və rəsm sərgisi nümayiş olundu. Bugün burada sizin ideyanızda Koordinasiya Şurasının təşkilatçılığı ilə biz də burada dəstək olub bu tədbiri keçirdik parlamentin qarşısında. Biraz bundan sonra biz yenə bərabər Beynəlxalq Azərbaycanlılar Konqresi və Ana Vətən Avropa Qadınlar Birliyi ilə bərabər Niderlanddakı erməni səfirliyinin qarşısında eyni bu formada aksiyamız davam edəcəkdir. 26-sında Maisə xanım dediyi kimi Den Haag'da bir tədbirimiz var. Ondan sonra Amsterdam'da, Amsterdam'ın Dam Meydanında bizim bir teatr qrupumuz orada yenə tədbir keçirəcək. Biz artıq çalışmalıyıq ki, bundan sonra Xocalı soyqırımını artıq o müstəviyyə çıxardaq ki, bütün parlamentlərdə, Niderland parlament olsun, Avropa parlament olsun, beynəlxalq institutlar olsun, burada artıq bundan müzakirə çıxarılmalıdır, burada gündəmdə olmalıdır hər zaman. Biz yəni bu gündən dayanmamalıyıq. Bu gün, bəli, bu həftə biz keçirdik, amma biz davamlı mübarizəmiz davam etməlidir. Biz inanırıq ki, artıq bizim güclü diasporamız var, artıq bizim gücümüz var. Biz inanırıq ki, biz Xocalı soyqırımını Allahın köməkliyi ilə biz buna bir soyqırım kimi buna bir qiymət verilməsinə nail olacaq. Təşəkkür edirəm.
edirəm, minnətdarım. Xatirə xanım, qeyd etmək istəyirəm ki, ayın 27-sində, fevralın 27-sində baş tutacaq Elsəvər müəllimin qeyd etdiyi tədbir Amsterdamın Dam meydanındadır və Niderland-Azərbaycan Odlar Yurdu Cəmiyyətinin sədri Frəngiz Bağırovanın özünün yazdığı kiçik hekayə, Xocalı gecəsinə aid olan kiçik hekayə, aktyorlar öz azərbaycanlılarımız, yəni könüllü dırnaqarası aktyorlar deyək, tərəfindən pantomima şəklində orada canlanacaq. Frəngiz xanım hekayəni oxuyacaq, pantomima şəklində də onlar göstərəcəklər bu teatrı. Təşəkkür edirəm. Biz də Real Televiziyası olaraq təbii ki, silsilə tədbirlərdə iştirak edəcəyik. Xocalı həftəsinə start verilib burada. Biz izləməyə davam edin. Birazdan yenə görüşərik.